Hər vaxtınız xeyir olsun dostlar. Günün ikinci riyaziyyat dərsində hər birinizi xoş gördük. Dördüncü sinif riyaziyyat dərsliyindən söhbət gedir. Dərsliyin 25-ci səhifəsində yer alan tapşırıqları bugün sizlər üçün izah edəcəm bu videoda. Birinci tapşırıqda deyilir, əvvəlcə fərqli üç rəqəmli ədədlər alınan misalları həll edin. Əvvəlcə cavabında üç rəqəmli ədəd alınan misalları mən indi qeyd edəcəm sizin üçün. Öncə bunları həll edəcəyik, daha sonra digər misallara keçid alacaq. 20.253 çıx, 20.141 misalı. Daha sonra 376.001 çıx, 375.505 misalı. Daha sonra dostlar 50.000 çıx. 49.781 misalı və sonda 12.000 çıx 11.548 misallarını həll edəcək. Daha sonra digər misallara keçid alacaq. Yəni öncəliyimiz bu misallar olacaq dostlar. 1564 misalında rəqəmindən 1142 ədədi alır. Ədədini çıxmalıyıq. Təklikdən təkliyi, onluqdan onluğu, yüzlükdən yüzlüyü, minlikdən minliyi çıxırıq. Təklikləri bir-birindən çıxanda 2 qalır. Onluqları bir-birindən çıxanda yenə 2 qalır. Yüzlükləri bir-birindən çıxanda 4 qalır. Minlikləri bir-birindən çıxanda 0 qalır. Onu qeyd etmirəm. Təklikləri bir-birindən çıxıram 2 qalır. Onluqları bir-birindən çıxıram 1 qalır. Yüzlükləri bir-birindən çıxıram 1 qalır. 10 minliklər və minliklər eyni ədəd olduğu üçün onlar da bir-birindən çıxanda 0 alınacaq. Onu da yazmağa ehtiyac yoxdur. Təklikləri bir-birindən çıxanda dostlar 6 edir. Qalır. Burada 99 ədədi. Digəri 9 olacaq. Digəri isə 4 olacaq. 496 ədədini yazmış olacaq. Davam edirik. Dostlar, 50.000-dən 49.781 ədədini çıxacaq. Nəticə 219 ədədi olmalıdır. 219 ədədi üzərinə gələndə 50.000-ə bərabərdir. 12.000 ədədindən 11.548-ini çıxanda 2, 5 və 4, 452 ədədləri alınır. Öncəliklə bu misalları həll edib, daha sonra digər misalların həllini dəftərinizdə aşağı hissədə qeyd edərək tapşırığı yekunlaşdıra bilərsiniz. İkinci misala keçid alırıq, azalanı və çıxılanı minliklərə qədər yuvarlaqlaşdırmaqla fərqin doğru olub olmadığını fikrində yoxla. Nümunədə bizə veribdir ilk qırmızı hərflərlə yazılmış, rənglə yazılmış rəqəmləri. Burada nümunə olaraq göstəribdir. 17.815-i minliklərə qədər yuvarlaqlaşdırıb 18.000 alınıb, 4.887-ni minliklərə qədər yuvarlaqlaşdırıb 5.000 alınıb, 18.000-dən 5.000-i çıxanda 13.000 alınıb və nəticəni doğru cavabla müqayisə etməyə çalışıb. Gəlin biz də avtomatik olaraq digər misalları minliklərə qədər yuvarlaqlaşdırıb həllini həyata keçirdik. 26.915-i minliklərə qədər yuvarlaqlaşdıranda 27.000 alınacaq dostlar. 2938-i minliklərə qədər yuvarlaqlaşdıranda 3.000 alınacaq. 27.000-dən 3.000-i çıxanda nəticə 24.000-ə bərabər olacaq. Davam edək. 36.955-i minliklərə qədər yuvarlaqlaşdıranda edəcək 37.000-dən çıxacaq 14.152-ni minliklərə qədər yuvarlaqlaşdıranda 14.000. 37.000-dən 14.000-i çıxanda nəticə 23.000-ə bərabər olacaq. Daha sonra 59.312-ni minliklərə qədər yuvarlaqlaşdıranda nəticə 59.000-ə bərabərdir. 31.906-ni minliklərə qədər yuvarlaqlaşdıranda 32.000-ə bərabər olacaq. 59.000-dən 32.000-i çıxanda nəticə 27.000-ə bərabər olacaq. 84.009-u minliklərə qədər yuvarlaqlaşdıranda elə 84.000 alınır. 19.976-nı minliklərə qədər yuvarlaqlaşdıranda 20.000 edəcək dostlar. 84.000-dən 20.000-i çıxanda bu da 64.000-ə bərabər olacaq. Və sonuncu misalımıza baxırıq. 32.962-ni minliklərə qədər yuvarlaqlaşdıranda
33.000, 11.447-ni isə minliklərə qədər yuvarlaqlaşdıranda nəticə 11.000-ə bərabər olacaq. Bu da 22.000 nəticə əldə edəcək. Və gördüyünüz kimi misalların doğru cavabını burada veribdi. Dərsliyin özü üzərində misalı həll edərək verib. Bizdən də təxmini cavablarını tapmağımızı istədi. Biz də təxmini cavabları bu şəkildə tapıb həyata keçirdik. Üçüncü misala keçid alırıq. Şifahi hesablayın deyir. Misallar, rəqəmlər çox sadə rəqəmlərdir. Baxan kimi mürəkkəb görünsə də, bəzilərinin təkliklər, onluqlar, minliklər, yüzlüklər, on minliklər, yüz minliklər, mərtəbə vahidləri demək olar ki, eyni ədədlərdir. Çıxmanı həyata keçirmək olduqca asan da olacaq. 12.738-dən 12.733 çıxacaq. Görürsünüz, hər ikisi 12.000-dir. Bu zaman biz avtomatik 738-dən 733-ü çıxmalı olacaq. Mən cavabı sadəcə bərabər kimi qeyd edəcəm. Bu da 5-ə bərabər olacaq, dostlar. Yəni, 12.738-dən 12.733-ü çıxanda cavab 5-ə bərabər olacaq. Siz misalı yazırsınız, bərabər qoyursunuz və 5 cavabını əlavə edirsiniz. İkinci misal, 99.346-dan 99.326-nı çıxacaq. 10 minliklər və minliklər mərtəbəsi eyni olduğuna görə baxırıq yüzlüklər, onluqlar və təkliklər mərtəbəsinə, yəni 346-dan 326-nı çıxmalıyıq, nəticə 20-yə bərabər olacaq. Həqiqətən də 99.346-dan 99.326-nı çıxsaz, nəticənin 20 olduğunu görəcəksiniz. 56.608-dən 55.608-i çıxırıq. Təkliklər, onluqlar, yüzlüklər və 10 minliklər mərtəbəsi eynidir. Bunlar sıfıra bərabər olacaq. Deməli, biz minliklər mərtəbəsinin bir-birindən çıxmalıyıq. 6.000-dən də 5.000-i çıxanda 1.000-ə bərabər olacaq. Yəni, 1.000-ə bərabər olacaq. Diqqət etsəniz, 56.608-dən sütunlu şəkildə 55.608-i çıxsaz, nəticə yenə 1.000-ə bərabər olacaq. 43.415-dən 43.015-ini çıxacaq. Təkliklər, onluqlar mərtəbəsi eynidir, yüzlüklər mərtəbəsi fərqlidir, minliklər və 10 minliklər mərtəbəsi eynidir, dostlar. Ona görə də biz yüzlüklər mərtəbəsindən baxacaq, digərləri 0 olacaq onsuz da. 415-dən 15-ini çıxmalı olacaq. Bu da 4-ə bərabər olacaq, dostlar. 34.216-dan 24.216-ını çıxırıq. Baxırıq misalın təkliklər, hər iki azalanın və çıxılanın təkliklər, onluqlar, yüzlüklər və minliklər mərtəbəsi eynidir. Sadəcə 10 minliklər mərtəbəsi fərqlidir. Birində 3-dür, birində 2-dir. Deməli, 34.216-dan 24.216-ını çıxanda nəticə 10.000-ə bərabər olacaq. Çünki 10 minliklər mərtəbəsi bir vahid fərqli hesab olunur. 88.676-dan 72-dən, üzr istəyirəm, 78.572-ni çıxmalıyıq. Təkliklər, onluqlar mərtəbəsi eynidir, yüzlüklər mərtəbəsi fərqlidir, 600-dür, 500-dür. Bu 100-ə bərabərdir, 600-dən 500-ün çıxanda. Minliklər mərtəbəsi də eynidir, minliklər mərtəbəsi də 0 olacaq. Çünki 8-dən 8-in çıxanda 0 olur, 10 minliklər mərtəbəsi 8 və 7-dir. Bu da 8-dən 7 çıxanda 1-ə bərabər olacaq. Deməli, misalımızın nəticəsi 10.100-ə bərabər olacaq. Keçirik ikinci, dördüncü misala üzr istəyirəm. Dördüncü misalda deyilir ki, elə iki eyni ədədi seçin ki, onların cəmi 4.004 olsun. Bu ədədlərin ikisi də eyni ədəd olmalıdır, dostlar. Əgər iki ədəddən və eyni ədəddən söhbət gedirsə, biz 4.004-ü 2-yə bölərək həmin misalın soruşduğu ədədləri tapa bilərik. 4.004-ü 2-yə böləndə 2002 eləyir. 2002-nin üzərinə 2002 gələndə nəticə 4.004-ə bərabər olur. Bizdən də soruşduğu bu iki eyni ədədlərdir. Daha sonra 3 rəqəmli ədədin cəmi 2 dənə 3 rəqəmli ədəddən söhbət gedir. Cəmi 555-dir. Bu ədədlərdən ən böyüyü neçədir? Ən kiçik 3 rəqəmli ədədin 100 olduğunu bilirik. Deməli, biz 555-dən 100-ünü çıxsaq, digər böyük ədədi tapacaq. Bu da 455-dir. Deməli, 100-ün üzərinə 455-i gəlsək, nəticə 555-ə bərabər olacaq. 2 ədəd bunlardır. Hər ikisi də 3 rəqəmli ədəddir. 4-cü misalı da bu şəkildə yekunlaşdırdıqdan sonra gəlin keçək sizinlə bir yerdə 5-ci misala. Olduqca asan misallardan biridir.
Beşinci misalda enin qiymətini verir. Birini mən yazacağım dostlar. En üstte gel 2421. Enin qiyməti 4001'dir. 4011'dir. Və 4111. Bu ədədləri enin yerinə qoyub misal tapırıq. Enin yerinə bir dəfə 4001 qoyuruq. 4001 üstə gəl 2421 bu 6422-yə bərabər olacaq. Enin yerinə bir dəfə 4011 qoyuruq. 4011 üstə gəl 2421. Bu edəcək 6432. Daha sonra enin yerinə 4111 qoyuruq üzərinə. 2421 gəlirik 6532-yə bərabər olur. Bu M-in qiymətidir. Keçirik indi M-in qiymətini tapmağa. M çıx 234-də M-in qiyməti 2014 olarsa bunu tapmalıyıq. M-in yerinə bir dəfə 2004-ü qoyuram. 2004-dən 234-ü çıxırıq. Bir dəfə 2014-ü qoyuram. 2014-dən 234-ü çıxırıq. Bir dəfə 2114-ü qoyuram və ondan 234-ünü çıxıram. Gəlin 2004-dən 234-ü çıxaq. 0 edəcək, 7 edəcək, 7 edəcək və 1 edəcək. Cavab bərabər olacaq 1770-ə. Keçirik ikinciyə. Yenə təklikləri çıxırıq 0 edir. Onluqları çıxırıq 8 edəcək, 7 edəcək və 1 nəticə 1780-ə bərabər olacaq. 2114-dən 234-ü çıxırıq 0. 1-dən 3-ü çıxa bilmirəm. 11-dən 3-ü çıxıram 8. O zaman bura 0 olacaq. 20-dən biz 2-ni çıxası olacaq. Bu da 18 edəcək. 1880-ə bərabər olacaq. 5-ci tapşırığı da bu şəkildə yekunlaşdırıq. Keçək 6-cı tapşırığa dostlar. Diqqət edək 6-cı tapşırığa. Deyir ki, küçənin hər iki tərəfindən eyni sayda ağaclar var. Küçənin bir tərəfindən, bir tərəfindəki ağacları həm soldan sağa, həm də sağdan sola saydıqda bir ağac həmişə 107-ci yerdə dayanır. Bu küçədə neçə dənə ağac var? Deməli, küçəni soldan sağa, sağdan sola sayanda buradakı bir dənə ağac, bu birdir, bir ağac, 107-ci ağac sayılır. Deməli, burada 106 dənə ağac var. 106 dənə sayırıq, bura 107-ci olacaq. Deməli, bu tərəfdə də 106 ağac var. Yenə buradan da sayanda bu ağac 107-ci ağac olacaq. İndi soruşuruq, bu küçədə cəmi neçə ağac var? Baxaq. 106 ağacımız var idi. Soldan sağa doğru gələndə. Ortada bir dənə ağacımız var. Və yenə davamında 106 ağacımız var. Deməli 106 üstəgəl 1, üstəgəl 106 və yaxud da ki 107 üstəgəl 106 yaza bilərsiniz bu. 6 üstəgəl 1, üstəgəl 6, 3 yazırıq. 1 yadda edəcək, 1-i əlavə edəcək onluqların yerinə və nəticə 213-ə bərabər olacaq. Sondakı məsələyə diqqət edək. Sondakı məsələdə deyir ki, dəmir yolunun 35 km 550 metrlik hissəsində təmir bərpa işləri aparılır. 65 km 255 metr hissəsində yenidən hissəsi isə yenidən inşa edilir. Qalan hissənin hissəsi isə istifadə üçün yararlıdır. Dəmir yolunun uzunluğu 550 km 450 metr olarsa, onun neçə hissəsi yararlıdır? Yolun ümumi uzunluğu 550 km, 450 metrdir. Deməli, biz bundan çıxmalıyıq. Nəyi? Yolun 35 km, 550 metri təmir olunur. Təmir olunacaq, olunur. Və 65 km, 255 metri yenidən inşa olunur. Yerdə qalan hissəsi isə yararlıdır istifadə üçün. 550 km 450 metrdən çıxacaq. 35 km 550 metrlə 65 km 255 metrin cəmini. Dolayısıyla bərabər olacaq 550 km 450 metr çıx. Toplamanı həyata keçirək.
Bu edəcək 7805 metr. Bu da bir yerdə edəcək 100. 100 dostlar. Deməli biz 550 kilometr 450 metrdən 100 kilometr 805 metri çıxmalıyıq. Sütunlu şəkildə də çıxa bilərsiniz bunu və yaxud da ki elə olduğu kimi də çıxa bilərsiniz. Yazaq dostlar. Biraz mən lövhəni sürüşdürüm. Aferin. Deməli metr və kilometr sözləri olduğu kimi yerində qalacaq. 0-dan 5-i çıxa bilməyəcək, 1 onluq verəcək. 10-dan 5-in çıxanda 5 qalacaq. Burada qalır 4, 4-dən 0-ı çıxanda 4 qalır. Burada 4-dür. Biz 4-dən 8-i çıxa bilmirik deyə 1 kilometr qarşı tərəfdən götürüb 14-dən 8-i çıxacaq. 14-dən 8-i çıxanda 6-ya bərabər olur. Bayaq 550 kilometrdən birini götürmüşdük. 549 kilometr qalmışdı burada. 549 kilometrdən də 100-ü çıxanda 349 kilometrə bərabər olacaq. Deməli, yolun yararlı olan hissəsi 349 kilogram, 349 kilometr 645 metrə bərabərdir dostlar. Beləliklə bu tapşırığı da yazdıqdan sonra 25-ci səhifədə yer alan bütün tapşırıqları izah edib yekunlaşdırmış olduq dostlar. 26-cı səhifədə görüşmək diləyilə sizlə ayrılıram. Hələlik.